Biz Ermənistanın baş nazirindən son mətbuat konfransında çoxsaylı təhrif olunmuş fikirlər eşitdik. Bu barədə Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov bildirib. Nazir deyib ki, Azərbaycan bu il 24 iyun tarixində sülh sazişi layihəsi ilə bağlı öz cavablarını Ermənistana təqdim edib. Təxminən 70 gün sonra baş nazirin mətbuat konfransından bir neçə saat öncə Ermənistan Azərbaycana öz versiyasını geri qaytarıb. Onların təqdim etdikləri mətrin layihəsindən bir neçə önəmli məqam çıxarılıb. Önemli məqamlara sazış layihəsində yer ayrılmayıb və bizə məsələnin həllinin bu olduğu deyilib. Bizim Ermənistan tərəfinə tövsiyəmiz ondan ibarətdir ki, onlar bu məsələlərə daha ciddi yanaşsınlar. Biz yaxın müddət ərzində beynəlxalq hüquqa əsaslanan və bizim milli maraqlara cavab verən versiyanı Ermənistana təqdim edəcəyik deyə Nazir Ceyhun Bayramov bildirib. Nazir vurğulayıb ki, sülh sazişinin imzalanmasını mümkün edə biləcək əlavə meyarlar mövcuddur. Səs isə Ermənistanındır. Onun sözlərinə görə Ermənistan konstitusiyasında eyni zamanda bir sıra normativ aktlarında hələ də Azərbaycana qarşı ərazi iddiaları qalmaqdadır və bu sülh prosesinə ən ciddi təhdiddir. Ermənistan qonşularına qarşı, ilk olaraq da Azərbaycana qarşı ərazi iddialarından əl çəkməlidir. Buna hər hansı bəhanə tapmağa enerji sərf edilməməlidir. Ermənistan və Azərbaycan konstitusiyaları arasında müqayisələr aparmaq cəhdləri də yersizdir. Biz bu problemin mövcudluğunu qarşı tərəfə 2 il öncə çatdırmışdıq. Biz konstruktiv tərəf olaraq bunu danışıqlara şərt olaraq qoymurduq, amma məsələnin həllini istəyirdik. Onlarsə bu məsələnin üstündən keçməyə çalışırdılar. O zaman onlar Azərbaycan konstitusiyası ilə bağlı hər hansı iddia ilə çıxış etmirdilər. Azərbaycan konstitusiyasında heç bir qonşu dövlətə, o cümlədən Ermənistana ərazi iddiası yoxdur deyə nazir bəyan edib. Ceyhun Bayramov onu da vurğulayıb ki, 2024-cü ildə Ermənistanın hərbi büdcəsi 50% artıb. Bu da regionda sabitliyə təhdid yaradır. O bildirib ki, Ermənistana vədlər verilir, qızışdırılır. Bütün bu prosesləri ölkəmiz tərəfindən nəzarətdə saxlanılır. Qeyd edək ki, bu yaxınlarda Ermənistanın baş naziri Nikol Paşinyan sülh sazişi ilə bağlı bir sıra açıqlamalar verib. Ermənistan Azərbaycanı sülh sazişinin indiyədək razılaşdırılmış bəndlərini imzalamğa və qalanları üzərində işi davam etdirməyə dəvət edib. Başqa sözlə, İrəvan sülh müqaviləsində yer alan müddiaların hamısını tam razılaşdırmadan sənədi imzalamğı təklif edir. Bu günlərdə Ermənistanın baş naziri Nikol Paşinyan deyib ki, Sülh müqaviləsinin 17 maddəsindən 13-ü eləcə də giriş hissəsi tam razılaşdırılıb. 3 maddə qismən razılaşdırılıb. Elə maddə var ki, onun mətninin böyük hissəsi razılaşdırılıb. Paşinyan bütün bu maddələri sülh müqaviləsi kimi imzalamağı təklif edir.